Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar, əziz dinləyicilər, əziz xalqım. Noyabr ayı bizə böyük sevinclər bəxş edən bir aydır. Zəfərimizin ikinci ildönümünü də qeyd elədik və zəfərimizin ikinci ildönümünü qeyd etdikcə, veteranlarla, müharibə iştirakçılarla, qazilərlə görüşdükcə və sosial medianı izlədikcə belə qərara gəldik ki, bu qisim sosial qrupların marifləndirilməsinə, məhz hüquqi yardımın edilməsinə ehtiyac var. Çünki Azərbaycan dövlətinin, hökumətinin apardığı son dövrlər sosial siyasətlərdə öncülük tanıyan qrup məhz müharibə iştirakçıları, qazilər, şəhid ailələridir və onlara bir çox sahələrdə güzəştlər, imtiyazlar verilir. Amma təəssüf olsun ki, regionlarda, bəzi ərazilərdə yaşayan bu qismə, bu qrupa daxil olan insanlarımız bu hüquqlarını dəqiq bilmirlər, hüquqlarından istifadə edə bilmirlər və bu da sosial mediada bizim əleyhimizə iş görən qrupların, dövlətin, dövlətçilik əleyhinə səsküy qaldıran qara güruhçuların əlinə fürsət verir. Ona görə də Jurnalist Qadınlar Assosiasiyası olaraq biz bu sahədə marifləndirmə işini qurmağı və bu sahədə savadlı və təcrübəli vəkillərin köməyindən, dəstəyindən istifadə etməyə qərara gəldik. Və bugün sizinlə biz hörmətli vəkilimiz Cavanşir Seyidovla məhz həmin imtiyazlardan, həmin güzəştlərdən, həmin qanunvericilikdəki üstünlüklərdən danışacaq. Cavanşir bəy, son dönəmlər sosial şəbəkələrdə müzakirə obyekti olan bir məsələ var. Şəhid ailəsi statusu, şəhidin ailə üzvləri, ümumiyyətlə şəhid kimdir? Bəlkə ilə bundan başlayaq ki, yəni bir aydınlıq gətirək. Çünki hərə bu qanunvericilikdə olan bəndi istədiyi kimi izah edir, istədiyi yönə yönədir. Amma qanun nə deyir? Qanun kimə verir bu statusu? Sualınıza keçməyiniz ilk öncə Sevinç xanımın bu layihənə həyata keçirdiyinizə görə sizə kanal rəhbərliyinə və bu işdə əziyyət çəkən hər bir kəsə öz minnətdarlığımı bildirirəm. Hesab edirəm ki, və ümid edirəm ki, bugün biz həmin o sosial qruplara yardım etməklə ən azından bir kiçik də olsa bir töhfə vermiş olacağıq. Keçək sizin sualınıza, həqiqətən biraz öncə bildirdiniz, yəni bununla bağlı qanunvericilikdə konkret bir norma vardı, amma bununla bağlı mən görürəm ki, istər mediada olsun, istər kütləvi informasiya vasitələrində müxtəlif cür şərhlər verilir, tövsiflər edilir. Amma əsərin önəmi ki, bununla bağlı konkret olaraq qanunvericiliyin özündə göstərilib. Bununla bağlı şəhid adının əvvəlləşdirilməsi və şəhid ailələrinin güzəşt haqqında Azərbaycan Respublikası Qanununun birinci maddəsində konkret olaraq şəhid ailə üzvləri konkret olaraq göstərilibdir. Yəni, sırayla geçsə daha yaxşı olar. Birinci, həmin şəhidin valideynləri. İkinci, şəhidin həyat yoldaşı. Üçüncü, 18 yaşına çatmamış övladları. Dördüncü, 18 yaşına kimi əlilliyi olmuş 18 yaşından sonra olan şəhid ailə üzvləri. Həmçinin əgər əyani təhsillə alarsa 23 yaşına kimi olan şəhid ailə şəhidin övladları 23 yaşına kimi əyani qiyabı yox. Çünki bununla bağlı müəyyən ziddiyyətli fikirlər olubdur, amma burada bir daha qeyd etmək istəyirəm əyani. Daha sonra qanunla onları saxlayan olmadıqda ola bilər ki, onların babaları və nənələri şəhid ailə üzvləri hesab olunur. Yəni, evladını uşaqlığa, babasına, anasına, evladlığa verən ailələrdə də yenə də baba, nənə şəhid ailəsi sayılır da. Məsələn, belə bir situasiyalar var ki, evladını qəyyum kimi, məsələn, valideyn verir özünün atasına, anasına və bu şəhid olarkən artıq status kimi verilir? Anaya, atıya, yoxsa nəniyə, babaya? Çox düzgün bir yerə toxundunuz. Bununla bağlı bir dəfə mənə müraciət olunmuşdu. Naxçıvan Muxtar Respublikası Babəkir rayonundan belə bir müraciət olunmuşdu. Mən bununla bağlı müvafiq araşdırma həyata keçirdim. Hətta istədik bununla bağlı məhkəməyə müraciət edir. Amma araşdırmanın nəticəsində məlum oldu ki, həmin şəhid nənə babasının
Yəni buna verdiyinə görə və ata və ana qrafasında öz ata-ana qrafasında nənəsi babası yazıldığına görə şəhid ailə üzvü onlar hesab olunur. Və təəssüf ki, həmin şəxsin nənəsi babası vəfat etdiyinə görə həmin o status onun genetik ata-anasına keçmir. Yəni bir mənalı şəkildə demək lazımdır ki, onun ata-ana qrafasında yazılan şəxs və həmçinin ailə üzvü varsa, əgər yaddadırsa, digər ailə üzvləri, ona şahid ailə üzvləri hesab olunur. Və bundan bağlı biz həmin o şəxslərə özümdən hüquqi yardım göstərdim, onlara maarifləndirici məlumatlar verdim və bildirdim ki, ola bilər siz onun genetik ata-anasısınız, amma doğum haqqında şahidində və şəxsiyyət vəsiqəsində, ata-ana qrafasında onun nənəsi babası yazıldığına görə siz şahid ailə üzvü hesab olunmursunuz. Təbii ki, həmin şəxsin həyat yoldaşı və uşaqları olduğunu onlar biraz öncə bildirdiyim ki, qanun birinci maddəsində müvafiq olaraq şəhid ailə üzvləri isə olunurlar. Elə şəhid ailəsi məsələsinə, statusundan müzakirəmiz davam elətdirək. Siz bilirsiniz ki, bir neçə ay bundan qabaq və uzun müddət sosial şəbəkələrdə bir mövzuya çevrildi şəhidimiz Səbuhi Məmmədovun ailəsi məsələsi. Bununla bağlı verilən fərqli-fərqli izahatlar vardı. Hətta bir televiziya kanalında hüquqşünaslar ispat eləmək istəyirdilər ki, məhz həmin şəhidimizin qardaşı şəhid ailəsi statusuna verilməlidir. Digər qisim isə bunu inkar edirdi. Əslində, gerçəklikdə, qanunvericilikdə bu haqq belə bir situasiyada qardaşı tanınır mı, yoxsa tanınmır mı? Baxın, bir daha qeyd elədiyim kimi, burada məlumat azlığı var, istər mediyada olsun, istər vətəndaşlar arasında məlumat azlığı vardır. Və buna bir növ hüquqi nöqtəyi nəzərdən yox da, belə deyim, emosional hisslərindən yanaşırlar. Təbii ki, biz də istəyərdik ki, onun qardaşı da şəhid ailə üzvü hesab olunsun. Nəinki biz, bir çox şəxslər. Amma bir daha qeyd edirəm, hal-hazır ki, qanunvericilikdə həmin şəxsin qardaşı şəhid ailə üzvü hesab olunmur. Mən bildiyim qədəriyle həmin şəxsin özü ailə üzvləri heç bir olmamışdır, müəssisədə qalmışdır, uşaq müəssisəsində qalmışdır. Təbii ki, onu saxlayan şəxslər, biraz öncə qeyd elədiyim kimi, o statusu ala bilərlər. Amma mərhum şəhidimizin qardaşı şəhid ailə üzvü statusu ala bilməz. Bu yaxşı oldu, çünki bir növdə açıqlama oldu ki, müstəqil bir vəkil tərəfindən, yəni qanunvericidəki o bənd öz açıqlığını tapdı. Buna görə təşəkkür edirəm. Ümumiyyətlə, bu son dövrlər ən çox mövzulardan biri də qazi-veteran məsələsidir. Çünki bizdə 1-ci Qarabağ müharibəsi zamanı müharibə iştirakçılarına veteran adı verilirdi və veteran statusu verilirdi. Son dönəmlər isə Türkiyə qanunvericiliyinə uyğun olaraq qazi məsələsi gündəmə gəldi. Amma Türkiyə qanunvericiliyində belədir ki, müharibə iştirakçıları qazi adlanır. Yəni, o əlil də ola bilər, müharibə əlil də ola bilər, olmaya da bilər. Bizdə isə veteran 1-ci Qarabağ müharibəsində iştirakçı yaralanmamışsa, əlil olmamışsa ona veteran deyilirdi. Amma yaralı və güllə yara salmış müharibə əlilinə isə qazi deyilirdi. Ümumiyyətlə, bunların təqaüd məsələləri necədir müəyyənləşdirilir qanunvericilikdə? Qazilərin yaxud veteranların təqaüdləri nə qədərdir? Necə verilir o təqaüdlər? Səbirəm ki, bu bir geniş mövzudur bundan bağlı, amma bundan bağlı mən çalışacağım ki, qısa müddət ərzində daha konkret məqamları diqqətinizə çatdırım. Hal-hazırda birinci qeyd etmək istəyirəm ki, istər birinci vətən müharibəsi üçün və ikinci vətən müharibəsində iştirak, hər bir iştirakçı üçün 2022-ci il ölkə başçısının 2020-ci il fərmanı əsasında 2022-ci il yanvar ayının 1-dən hər bir üzvü üçün müharibədə iştirak edən hər bir şəxs üçün 80 manat təqaüd ayrılmışdır. Bundan başqa əlilli olan şəxslər var ki, onlarla da birinci, ikinci, üçüncü dərəcəli əlilli olan şəxslər var ki, bunlarla bağlı da müəyyən müamiliyyətlər ayrılmışdır. Bunu bir daha qeyd etmək istəyirəm ki, ölkə başçısı bir daha qeyd etmək istəyirəm ki, ölkə başçısının 2020-ci il dekabr ayındakı fərmanına əsasında
birinci dərəcəli birinci dərəcəli əlilli olan şəxslər üçün 230 manatdan 250 manatdan 400 manata qədər artırılmış. İkinci dərəcə əlilliyi olan şəxslər üçün 230 manatdan 350 manata, üçüncü dərəcə əlilliyi olan şəxslər üçün 210 manatdan 250 manata kimi olan müavinətlər, əlilliyi olan şəxslərə verilən təqaüdlər artırılmışdır. Hesab edirəm ki, bu dövlətin, hal-hazırki məqamda dövlətin veteranlara olan qayğısını bir növ ifadə edir. Bundan əlavə veteran haqqında qanunda göstərildiyi kimi dövlətin veteranlar barəsində dövlət siyasətinin əsasını prioritet istiqamətlərinə bu təşkil edir. Bundan başqa həmin şəxslərin istər məşğulluqda, istər məşğulluqda özündən növbədən kənar, istər mənzil təminat sahəsində növbədən kənar üstünlükləri var ki, bunları qeyd eləmək yerinə düşər. Həmçinin bunlar tibbi xidmətlərdir. Həmin o qazilərdir, veteranlar onlarla bağlı əlil olmuş, şəxs olmuş şəxslərin istər ölkə daxili, istər ölkə xaricində onların müalicələrini təşkil edilməsi xüsusilə vurğun olur. Bir məsələn gəlmək istəyirəm, ölkə başçısının təşəbbüsü ilə təsis edilən Yaşad Fondu da burada bu mühüm rol oynayır. Yaşad Fonduna bildiyiniz kimi iyanələr əsasında fəaliyyət göstərir və bu müddət ərzində artıq Yaşad Fondu 2 ilə yaxındır ki, öz fəaliyyət göstərir və SASKA-lərə əsasən 5 mən artıq qazilər, şəhid ailə üzvlərinə, qazilərə istər maddi formada, istər digər formada yardım göstərmişdir. Səminəyim ki, bunların hamısı da yəni onlara dövlətin dəstəyinin əsas qismini təşkil edir. Tamamilə doğru bir husus və Yaşad Fondunun gördüyü işləri çox təqdirə layiqdir ki, məsələn, bizim həddindən çox bilirik ki, məlumatlıyıq ki, ən ağır xəstələrimiz xarici dövlətdədir. O cümlədən qardaş Türkiyədə müalicə olundu. Məsələn, burada belə deyək, yeriyə bilməyən, amma oradan çəliklərini atıb yeriyə gələn qazilərimiz də oldu. Yəni, bu işdə həm xalqımızın, yəni o iyanələri verən insanlarımızın, həm də Yaşad Fondunun müstəsna rolu var. Əlbəttə, bütün bunlar dövlət rəhbərinin xeyir duası ilə həyata keçirilir. Və mən bir sual da vermək istəyirəm. Buyurun, nəsə bir məsələni də qeyd etmək istəyirəm burada təqdirə layiq aldır ki, həm Yaşad Fondunun təşəbbüsü ilə 2021-ci il yanvaran birinə kimi olan bank kredit borcları şəhid ailə üzvləri və qazilərlə bağlı öhdəliklərin icrasını bilmənə olaraq Yaşad Fondu üzərində götürmüşdür. Bu da həqiqətən təqdirə layiq aldı ki, bunu istər qonşu ölkələrin, istər qanverizində baxılsaq, istər praktikasına baxılsaq, nadir hallarda belə bir praktikanı görmək mümkündür. Həqiqətən də bu da təqdirə layiq olardan biridir. Bu məsələni bəlkə biraz daha geniş açıqlayasınız. Çünki gerçəkdən də bu çox gözəl məqama toxundunuz ki, bununla bağlı çoxlu müraciətlər gəlir. Yəni, bizim veteran qazilər bunun üçün ne eləməlidirlər? Əgər onların bank kredit borcları varsa da Yaşad Fonduna ərizə mi yazmalıdırlar, növbəyə mi durmalıdır? Necə olur o proses? Həmçinin şəhid ailə üzvləri də buna daxildir. Həmin bizim qazilər olsun, istər qazilər, istər şəhid ailə üzvləri yəni həm göstərilən üstünlükdən istifadə edilmək üçün Yaşad Fonduna müraciət eləməlidir. Yaşad Fonduna müraciət eləməlidir. Müvafiq sənədlər də istər bununla bağlı hər qazilər onların əlilliyi ilə bağlı təsdiqlənən sənədlər olsun. Şəhid ailə üzvləri şəhid ailə üzvü olmasını təsdiqlənən sənədlərlə bir yerdə müvafiq ərizə yazmaqla müraciət edib, həmin o üstünlükdən faydalana bilərlər. Hörmətli dinləyicilər, yəni bu çox gözəl bir məlumatdır ki, bundan gerçəkdən də mən bilirəm ki, banka borcu olan kifayət qədər bizim qazimiz var, veteranımız var, şəhid ailəmiz var. Məlumatı olmayanlar məhz bu dövlətin sizə verdiyi bu güzəşlərdən və üstünlüklərdən istifadə etməyə çalışın və Yaşad Fonduna da müraciət edə bilərsiniz. Əmək sahəsində də bildiyimiz qədər müharibə iştirakçılarının əmək vergül güzəşləri var, əmək sahəsində müxtəlif güzəşlər var ki, məhz müharibə iştirakçıları və şəhid ailələri bundan yararlana bilirlər.
Amma bunlar hansılardır? Yəni bunları hansı sahədə necə əldə edə bilərlər? Yəni bu haqda da bir məlumat verək. Bildiyiniz kimi hər bizim istər bizim ölkə istər digər ölkələrdə müharibədən dönmüş hər bir şəxsin cəmiyyətə inteqrasiya olunması mühüm əhəmiyyət kəsb eləyir. Bu inteqrasiyanın əsas qiymətlərindən biri də həmin şəxslərin məşğulluğunun təmin olunması məsələsidir. Məşğulluğun təmin olunma məsələsindən bağlı həmin şəxslərin özü istər yaşat fondu vasitəsilə istər də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dövlət Məşğulluq Xidmətinə müraciət etmək də növbədən kənar özlərinə uyğun olaraq işlə təmin olunmaq üçün müraciət edə bilərlər. Və bu ban vizitə öz əksini tapıb. Bundan başqa həmin şəxslərin xüsusilə onun məcburiyyət məsələsini vurğulamaq istəyirəm ki, həmin şəxslərin böyük vətən müharibəsi qəhrəmanlarının məcburiyyət hüququ 46 gündür. Normalda götürsək 21 günündən 30 günə kimidir. Əmək məcəlləsinin tələblərinə əsasən 21 günə 30 günə kimi təşkil edir. Amma xüsusilə müəyyən kateqoriyalı şəxslər var ki, onlardan biri də ki, böyük vətən müharibəsi qəhrəmanlardır ki, onlar, belə deyim mən sizə, 46 gün əmək məcburiyyətindən istifadə edə bilərlər. Həmin o məcburiyyətlərlə bağlı bir məsələni qeyd etmək istəyirəm ki, həmin məcburiyyətlərdən istifadə etmək üçün müvafiq olaraq işlədikləri müəssisənin, özəl və ya dövlət müəssisəsinin kadrlar idarəsinə müraciət etməklə, həmin o müvafiq sənədləri təqdim etməklə həmin üstünlüklərdən yararlana bilərlər. Qanun gecəsi bunu tələb edir. Və bir məsələni qeyd etmək istəyirəm, səbəblənsə son zamanlar bir daha qeydim, zəfər alt sistemi vasitəsilə digər dövlət orqanlarında inteqrasiya olunubdur. Həmin istər veteranlar olsun, istər qazilər olsun. Yəqin ki, həmin şəxslərin özləri də həmin şəxsiyyətə təsdiq edilən sənədləri hökumət portalına görünəndən sonra həmin şəxslərin özü böyük vətən müharibəsində iştirak olduğu üçün 46 gün bir mənəli olaraq təsdiq olunacaq. Bundan başqa mən keçən dəfə TV-də rastlaşdım. Milli Məclisdə belə bir məsələ müzakirə olunurdu. Həqiqətən o da təqdirə layiq aldı ki, bildirilmiş kimi əmək məcəlləsində təbii ki, məcburiyyət hüququmuz var, amma məcburiyyət hüququ növbəli əsasında müəssisənin istehsalatın dayanmasını, ləngiməsini azaltmaq və aradan qaldırmaq üçün növbəli prinsip əsasında təşkil olunur. Amma şahid ailə üzvlərinin növbədən kənar istənilən vaxt məcburiyyət hüququ alması ilə bağlı Milli Məclisdə təşəbbüsdən çıxış ediblər. Və bir təşəbbüsü də qeyd etmək istəyirdim ki, yəqin ki, bununla da üçüncü oxunuşdan keçəcək, ümid edirəm. Bir təşəbbüs də odur ki, bildiyimiz kimi Əmək Məcəlləsinin 77-28-ci maddəsində müəssisədə ixtisarlar davam edən zaman müəyyən kateqoriyalı şəxslər var ki, onlar həmin oradan azad olunurlar. İstər peşəsinə görə, təcrübəsinə görə vətən müharibəsi iştirakçıları, qazilər də, həmçinin şəhid ailə üzvləri də bu kateqoriyada olan şəxslərin sırasında olması üçün Əmək Məcəlləsində dəyişiklik edilməsi təklif olunub. Həqiqətən bu da təqdirə layiq oldu. Bundan əlavə əmək sahəsində onların müəyyən güzəştləri var ki, yəni onlar da demək yerinə düşərdi. Müharibə veteranı adı alınmış, özümün qeyd elədiyim ki, müharibə veteranı alınmış hər bir şəxs yəni işlədiyi iş yerində muzlu vergə tutmalı olan aylıq gəlirini 400 manatından azaltdır. Yəni tutam ki, həmin şəxsin özü 400 manat maaş alırsa, həm də 400 manat maaşdan hər hansı bir vergi tutula bilməz və ya 600 manat maaş alırsa, o 400 manat çıxdıqdan sonra yerdə qalan 200 manatdan vergi tutulmalıdır. Bundan əlavə şəhid ailə üzvlərinə də aylıq gəlirinin 100 manat məbləğində azaddır. Tutam ki, minimum məbləğ 300 manat alırsa, əsəl üçün götürsək, onun 100 manatını çıxmağına 200 manatı vergiyə cəlb olunur.
Bir daha bir məsələni də qeyd etmək istəyirəm. Yer gəlmişən qeyd edim ki, bu kateqoriyada olan şəxslərə verilən müavinətdə də yardımlarla bağlı vergi məcəlləsində müəyyən dəyişikliklər də olunubdur. Əvvəl 10 min manat idi, artıq 20 min manata kimi olan hissəsi artıq vergidən azaddır. Bir daha qeyd edim, məsələn, 20 min verilibsə, həmin 20 min olan yardım hissəsi, 20 min yardım hissəsi bir çox olur vergidən azaddır. Bəs özə şirkəti varsa da, həmin sosial qrupa daxil olan insanların, onlarda vergi güzəştləri var mı? Məsələn, tutaq ki, bir dükkanı var, yaxud bir kafesi var, yaxud bir şey, özəl bir şirkət açıb, özünü məşğulluqla məşğuldur. Orada vergi güzəştləri nəzərdə tutulur mu? Yəni, orada vergi güzəştləri həmin şəxsin, sırf müəssisəyə yox, həmin şəxsin özünün münasibətdə təbii ki, müəyyən vergi güzəştləri vardır. Yəni ki, o dediyiniz gəlir qismində özünün güzəştləri vardır. Şəhid ailələrinin adını da çəkdiniz ki, yəni onlar da həmin imtiyazlardadır. Bu təqayüflər qismində şəhid ailələrinə təqayüd nə qədər nəzərdə tutulubdur və verilir? Əslində, məsələn də taliyyə üçlü məsələdir, həqiqətən çox ciddi məsələdir. Biraz orada ən böyük həssas qurublar bizim şəhid ailə üzvlərdir. Onlara şəhid ailə üzvlərinin hər birinə 11 min manat bir dəfəlik yardım edilir. Həmçinin 3 min manat dəfn pulu yardım edilir. Bir də prezident fondundan. Bundan əvvəl prezident təqaüdə təyin olub həmin şəhid ailə üzvlərinə. Bir şəhid ailə üzvləri 500 manat məbləğində, 500 manat məbləğində müavinət alır. Bəli, bəli, müavinət ala bilərlər. Bundan başqa bir daha qeyd etmək istəyirəm ki, 2020-ci il ölkə başçısının 2020-ci il dekabr ayındakı olan fərmanı ilə Böyük Vətən Müharibəsi qəhrəmanlarına iştirakçıları olan müavinətlər də artılmışdır. Məsələn, burada bir qəhrəmanlarımız üçün 1500 manatdan 1800 manata qədər Böyük Vətən Müharibəsi iştirakçıları üçün 150 manatdan 300 manata kimi və Vətən müharibəsi qəhrəmanının adını almış müəyyən şəxsi də var ki, onlarda da 1800 manatdan 2000 manata kimi onlara yüklənir. Bilmək, xanda ölkə daxilində ən yüksək əmək haqqıya bərabərdir ki, yüksək bir alınır. Baxmayaraq ki, müharibədən çıxmışıq, baxmayaraq ki, Qarabağ qurulur, Qarabağa çox böyük vəsait tələb olunur qurmaq üçün. Amma bu dövlət yükləmələrinə baxmayaraq, yəni ölkə başçısı onların sosial şəraitlərinin yaxşılaşdırılması üçün bu adımları da ata bilir, atdı. Əslində, bəli, mən sizinlə razıyam. Əslində, həqiqətən çox böyük bir, bizim ki, bölgə üçün böyük bir maliyyə yükü təşkil edir. Timur, bu nəzərə alsaq da ki, pandemiyada bütün ən böyük dövlətlər, hətta Almaniya kimi, Fransa kimi və digər qonşu Rusiya kimi, Ukraynada müharibədən qabaq dönəmi və müharibə dönəmində nəzərə alsaq, hətta Türkiyənin özündə belə iqtisadi bir çöküş var. Çünki iqtisadiyyatda pandemiya elə bir zərər vurdu ki, bir çox şirkətlər bağlandı, ticarət bağlandı. Amma Azərbaycan, şükür Allaha, bu necə deyim, ağırlığın altından çıxa bildi. Həm müharibə əslində qələbə çaldı, həm də iqtisadi çətinliklərindən yol aça bildi. Əksinə, dünənki statistika baxıram ki, iqtisadi irəliləyiş var. Baxmayaraq ki, üzərimizdə mənfur düşmənlərimiz tərəfindən darmadağın edilmiş və dünyanın bugün kör olub heç bir nəzər yetirmədiyi Qarabağımızın, ki, hansı ki, daşı daş üstə qoymuyublar. Onun da bir tikintisi var. Çünki köçkünlərimizin hər biri gözləyir ki, geri qayıtsın. Amma bununla bərabər yenə də biz bu zəfəri bizə nəsib eləyən ordumuzun sırasında vuruşan zabitlərimizi, əskərlərimizi də biz dəyərləndiririk, qiymətləndiririk ki, yəni kifayət qədər yüksək imtiyazlar var. Sadəcə olaraq, burada sosial media üzərində yaradılmış o xaos, sosial media üzərindən haiküy qurulmasının da səbəbi, gəlin açıq etiraf eləyək də, zabit qismi, hərbiçi qismi kifayət qədər qanunları bilirlər, hüquqlarını tanıyırlar. Amma sıravi əskərlərin ya ailə üzvlərindən, ya özlərinin bir çoxu o hüquqi cəhətdən məlumatsızdırlar.
Bunu da törədən səbəb o hüquqi cəhətdən məlumatsız olan insanlardır ki, onlar doğru düzgün necə müraciət eləməlidirlər? Məsələn, elektron dediniz, bugün elektron qeydiyyat var. Heç evindən bir yana getmədən elektron qeydiyyata düşə bilir, elektron müraciət edə bilir. Amma bütün bunlardan uzaq olan, bunlardan məlumatsız olan adamlar hara müraciət edildiklərini bilmir. Doğru düzgün yolu seçmədiyinə görə də, doğru düzgün də məktublarına cavab gəlməyəndə bunu biraz da necə deyim, diqqətsizlik və biganəlik kimi də göstərirlər. Yəni belə hallarımız da var. Amma sözsüz ki, gəlin etiraf edək ki, bir bəzi yerlərdə, bəzi rayonlarda gerçəkdən məmur bürokratizmi də var. Bunun da qarşısı alınmalıdır. Hər birimiz əgər əl-ələ verəriksə də, biz gerçəkdən də maarifləndirmə işimizi apararıqsa, insanlar öz hüququnu bilərsə, o həmin o bariyeri də aşa bilərik deyə düşünürəm. Çox doğru vurguladınız. Bundan bağlı bir məsələni qeyd etmək istəyirəm ki, Ombudsmanın bundan bağlı yeni bir təxminən bir il ola bilir. Bundan bağlı müvafiq idarəsi yaradılıbdır. Şəhid əlilləri və müharibə veteranları iş üzrə şöbəsi yaradılıbdır. Həmin o idarənin özü müharibə veteranları və şəhid əlillərini hər hansı bir problem yaranırsa bir mənalı qaynaq xəttə müraciət edib. Aradan qalınması müxtəlif səyləri göstərə bilərlər. Həqiqətən bu da alqışlanmalıca bir addımdır. Həmin orqan tərəfindən yaranmış bir təşəbbüsdür. Müharibə veteranları və şəhid əlillər üzvləri də həmin o Ombudsmana qaynar xəttinə müraciət etməklə həmin o bildirdiyiniz əgər məmur bürokratizmi varsa rayonlarda onlar aradan qalınması müraciət edə bilərlər və həqiqətən mən yəni onu görmüşəm, öz peşə fəaliyyətində hiss eləmişəm ki, yəni həmin qurumun özü də tez bir şəkildə cəld olaraq reaksiya verib həmin o pozuntunu aradan qaldırır. Zaten Səmina xanım özü də gəncdir və gənc bir hüquqşünas kimi də daha həssasdır. Çünki həmin bölgələri, səfərləri də onun o həssaslığını ortaya qoydu ki, Ombudsman xanım, Səmina xanım gerçəkdən də belə deyək də, biganə qalmır bir çox məsələlərə fəaliyyəti ilə, fəallığı ilə bugün gündəmə gələ bildi. Cavanşir bəy, ümumiyyətlə, yəni bu güzəşlərin sadalamadığımız bir şey qaldı mı? Yəni, başqa nə güzəşlərimiz var? Hansıları bəlkə unutduq deməkdirsə də bir xatırladaq. Məsələn, ola bilər ki, şəhid ailəsi, şəhid olmuş şəxs zabitdir və ya da əmək fəaliyyətlə məşğul olub, onun pensiya təminatı vardır. Bunun pensiya təminatı necə olacaq, taliyyə necə olacaq, məsələ çox önəmlidir. Bundan bağlı müvafiq əmək pensiyası haqqında qanunda ailə başçısını itirməyə görə əmək pensiyası təminatı da göstərilib ki, hansı ki, həmin o şəhid ailə üzvləri həmin ondan faydalana bilərlər. Bir öncə qeyd elədiyim kimi, prezident təqaüdüdür, bunu qeyd eləmək istəyirəm. Bəlkə o, üzr istəyirəm, o şeyi biraz açıqlayaq. Yəni ki, həmin o təqaüd, əmək təqaüd almaq üçün onun ailə üzvlərindən evlatları mı, xanımı mı, atası mı, anası mı, kimlə yararlana bilər ki, o təqaüdü dediyiniz kimi alması üçün? Prezident təqaüdindən bağlı bir məsələni deyil. Yəni, onun həyat yollaşı və valideynləri, biraz önə qeyd elədiyim kimi, qanunun birinci maddəsindən əsasən həmin şəxslərin özlərindən müraciət edə bilərlər. Yəni, ailə şəhid statusu kimlərə verilirsə, onlar həmin pensiyanı ala bilər. Qanunun birinci maddəsində göstərmiş kateqoriyada olan şəxslərin özləri, həmin şəxslərin özləri müraciət edib, həmin onu üstünlükdən faydalana bilərlər. Məncə, biz kifayət qədər bu güzəşlər haqqında məlumat verdik. Tamaşaçılara da düşünürəm ki, faydalı oldu. Gələn dəfə çalışarıq ki, mənzil təminatı, torpaq müraciətlər və digər məsələlərə də aydınlıq gətirək. Ona görə də, hörmətli tamaşaçılar, sizinlə bugün xudahafizləşirik, sağollaşırıq və mən təşəkkür edirəm ki, Cavanşir bəy bizim Vəkillər Kollegiyasının üzü, gənc peşəkar mütəxəssis bugün bizə bir çox məsələlərə aydınlıq gətirmək üçün müzakirəmizə qoşuldu. Çox sağ olun, Cavanşir bəy. Çox sağ olun. Hesab edirəm ki, bugünkü bizim verilişdə az da olsa biz
həmin kateqoriyada olan şəxsləri hüquqi cəhətdən maarifləndirirsə, həqiqətən nə xoş bizə. Bir daha qeyd etmək istəyirəm ki, həmin şəxslərdə məlumat azlığı vardı. Heç bilmirəm ki, biz və digər şəxslər vasitəsilə bu hüquqi maarifləndirilmə həyata keçirsə, həmin o bürokratik əngəllər də aradan qaldırılacaq. Onun görə bir daha sizə və kanal rəhbərinə keçən hər bir şəxsə üst təşəkkürümü bildirirəm. Təşəkkürlər, sağ olun.